Növbəti müqəddimə Quranda tədəbbür məsələsidir. Bu da mühüm məsələlərdəndir. Hər bir müsəlmana vacib olan məsələlərdəndir ki, Quran oxumaqla kifayətlənməməlidir. Təəssüflər olsun ki, bu günləri müsəlmanlar Quran oxumurlar. Quran oxumurlar və keçən dərsdə də mən buna işarə elədim və hədislər dedim. İmam Sadiq əleyhissalamdan və s. imamlarımızdan Allahın salamı olsun. Amma müsəlmanlar Quran oxumurlar, amma Quran oxumaq kifayət deyil hələ. Fikir versin, nə demək istəyirəm? Quran oxumaq kifayətdir. Bir nəfər deyəcək ki, mən Quran oxuyuram, hələ azdır. Quranı oxumaqdan sonra tədəbbür eləmək lazımdır. Nədir tədəbbür? Tədəbbür nə deməkdir? Tədəbbür təfəkkür, fikirləşmək, diqqətlə fikirləşmək, incəliklərə baxmaq. Ona deyərlər tədəbbür. Ona tədəbbür deyərlər. Allah Quranda özü bunu bizə göstəriş verir. Allahın sözüdür bu. Bu, alimlərin sözüdür. Əlbəttə, alimin sözü də olsaydı biz qulaq asardık. Elminə ehtiram olaraq. Amma bu, Allahımızın sözüdür, Rəbbimizin sözüdür, Xaliqimizin sözüdür. Sad Peyğəmbərimizin adı ilə bilirsiniz, Quran-ı Kərimdə bir surə var ki, surənin adı Məhəmməd sallallahu aleyhi və sallam. Surənin adı ilə Peyğəmbərimizin adıdır. Həmən surənin 24-cü ayəsində Allah Teala buyurur ki, Əfələ yətədəbbərunəl Qur'anə əm alə qulubin əqfəluhəm. Onlar Quranda tədəbbür edirlərmi, yoxsa ürəkləri qıfıllanıb? Ayə bax, ayənin gözəlliyinə bax. İki yol qoyur. İki yol qoyur. Əgər məntiq elmi oxusaydır, deyərdim ki, burada qəziyyə şərtidir, istisnaidir. Qəziyyə şərtiyyədir. Əfələ yətədəbbərunəl Quran əm alə qulubin əqfalığa. Quranda tədəbbür edirlərmi, yaxud ürəkləri qıfıllanıb? Deməli, ya bu, ya bu. Yəni, bunu başqa cürə şərtiyyə cümləsi kimi düzəlsək, bu cür olacaq ki, əgər hər hansı bir insan Quranda tədəbbür etmir, onun ürəyi qıfıllanır. Ona deyirlər qəziyyə, şərtiyyə. Şərt qoyuruq biz. Çevirək bunu şərtə. Burada şərt yoxdur. Quranda tədəbbür edirlərmi? Və yaxud ürəkləri qıfıllanır. Cümlə bu, ayə budur. Amma bunu biz eləyə bilərik ki, bu cümləni çevirək şərti cümləyə. Deyək ki, Allah burada ayədə buyurur ki, bizə, əgər hər bir insan Quranda tədəbbür etsə, ürəyi qıfıllanmayıb. Əgər bir insan ürəyi Quranda tədəbbür etmirsə, deməli, ürəyi qıfıllanmayıb. Deməli, bu, məni hətta bacararıq deyək ki, bu əmrdir bizə. İlahi əmrdir bizə ki, hər bir müsəlman Quranda tədəbbür etməlidir. Mən İmam Əli əleyhissalamdan bir dənə gözəl hədis deyim sizə. İmam Əli əleyhissalam zəkərə Cabir ibn Əbdullah və vəsəfəhu bil-əlim. Cabir ibn Əbdullah Ənsari bilirsiniz, Peyğəmbərimizin ən uzun ömürlü olan səhabələrindən biri olub, hətta İmam Baqir əleyhissalama qədər yaşadı. Cabir ibn Əbdullah Ənsarinin adı gəldi. İmam Əli oturmuşdu səhabələrindən, özü onu bilinir ki, sözdən bilinir ki, Cabir özü orada olmuyor. Adı gəldi, İmam Əli əleyhissalam onu elmlə vəsf elədi. Dedi, Cabir alimdir. Fəqalə ləhu rəculu, bir kişi İmam Əli əleyhissalama dedi, Cüildu fidak, sənə fədə olum. Təsifu Cabirən bil ilm və əntə ənd. Yəni, ya Əli, sən Cabiri elmlə vəsf edirsən, deyirsən, Cabir alimdir, amma sən də sən. Yəni, bilsin nə, aydın oldu də. Məsələn, bir görəm, mən tərif eləyim, deyim ki, Cabir alimdir. Bu, məlum məsələdir. Amma Həzrəti Əli əleyhissalam elm şəhərinin qapısı, hikmət şəhərinin qapısı deyir ki, Cabir alimdir. Ona görə oturan təəccüb edir. Yəni, Cabirdə nə elm var ki, ya Əli, sən Cabir alim deyirsə? Ona görə soruşdu biri, dedi, ya Əli, təsifu Cabirən bil ilm və əntə ənd, sən Əli olan halda Cabirə deyirsən alim, Fəqal, İmam Əleyhisselam buyurdu, İnnəhu kana yə'rifu təfsirə qavlihi ta'ala. Cabir ibn Əbdullah Ənsari bir Quran ayəsi var, onun təfsirini bilirdi. Bir ayənin təfsirini bilən alimdir. Quranda bəli, ayələr var ki, insan onda tədəbbür eləyəndə alim olur. Hansı ayədə o? İnnəl-ləzînə fərədə əleykəl Qur'anə lərədduka ilə ma'ad. Allah Quranda Qəsəs surəsinin 85-ci ayəsində buyurur ki, Peyğəmbər salavatullah xitabən, həqiqətən sənə Qur'anı vacib edən, yəni sənə Qur'anı nazil edən, kim Qur'an nazil edir Peyğəmbərə? Allah. Həqiqətən sənə Qur'anı nazil edən, lərədduka ilə muad, səni geri qaytaracaq.
Nə deməkdir səni geri qaytaracaq? İnanırsınız ki, buna təfsirçilər 10 dana təfsir deyirlər. Geri, həmin o geri, muad. Muad yəni qayıdış yeri, dönüş yeri. Ona görə biz ahirət dünyasında maad deyirik. Yəni ora dönəcək, qayıdacaq. Qayıdan yerə deyərlər maad. Allah deyir ki, sənə Qur'anı vacib edən Allah, ya Rəsulallah, səni qaytaracaq, maad, lərədduqə. Yaxşı, nədir? Hara qaytaracaq? Bu maad, burada maaddan məqsəd nədir? Qayıdış yerindən məqsəd nədir? Təfsirçilər deyib ki, Məkkədir. Çünki Məkkədən hicrət eləyib Mədiniyə Peyğəmbər sallallahu amma hicrət eləyib, gizlində qaçıb, ayə oxuya-oxuya qaçıb, Allaha sığına-sığına hicrət eləyib köçüb. Zülümdən qaçıb, çətinlikdən qaçıb, məşəqqətdən qaçıb. Allah Teala deyir, sənə Qur'anı vacib eləyən Allah səni yenidən izzətlə qaytaracaq Məkkəyə, Məkkənin fəthi. Bir alimlər, bu təfsirçilər deyirlər ki, burada məqsəd muaddan qiyamətdir. Yəni, qiyamətə qayıdış. Allah onu deyir. Ölümə qayıdış, məhşərə qayıdış. Məqamül Məhmud, Allah Quranda deyir ki, Peyğəmbər sələvatullaha, mən sənə məqaməl Məhmud, Allah və ibadət eləginən məqamül Məhmudə, yəni təriflənmiş Məhmud, təriflənmiş deməkdir, təriflənmiş məqama, uca məqama yetiş. Bəzilə deyir ki, burada müaddan məqsədidir, Allah Peyğəmbərinə deyir ki, mən səni ora məqamül Məhmudə çatdıracaq. Şəfaətül Kubra, qiyamət günü Peyğəmbərimizin şəfaəti. وَلَسَوْفَ يُعْتِيكَ رَبُّكَ فَثَرْضَ Allah Quranda deyir ki, ya Rasulallah, Allah sənə bir neymət verəcək, sən ondan razı qalacaqsan. Bütün təfsirçilərimiz, İslam təfsirçiləri deyirlər ki, burada Allahın Peyğəmbərə verdiyi və Peyğəmbərin ondan razı qaldığı nədir? Şəfaət məqamı. Allah şəfaət verici təyin elədiyinə görə Peyğəmbəri, Allah buyurdu ki, sən ondan razı qalacaqsan. Biridir, həmən bu məqamdır, şəfaət məqamıdır. Allah Peyğəmbəri ora qaytaracaq. Cənnətə qaytaracaq, meyraca qaytaracaq. Meyrac iki dəfə baş verir, bilirsiniz. Bir dəfə meyrac baş verir, ikinci dəfə də meyrac baş verir. Nəysə, Beytül Məqdəsə qaytaracaq, Məccüdül Əqsaya, Fələstinə. Allah tezliyinlə bütün İslam torbaqların işğaldan azad olsun. Yaxşı, fikir verginə, nə qədər tədəbbür istəyir? Biz bundan qaba bu ayəni oxusaydı, deyərdik ki, bu ayədə bu qədər mənalar var, bu qədər təfsir var. Və hətta bəzi təfsirçilər nə deyib, deyib, mən bunları hamını cəm edirəm. Burada muaddan, qayıdış yerindən məqsəd bu ayədə gözəl bir işdir. Əmr-ül məhbub ərəb dilində, yəni sevimli bir əmrdir, sevimli bir əmr aid olur şəfaətə, aid olur məqam-ül məhmudə, aid olur meyracə, aid olur məccüdül əqsaya, aid olur, aid olur, aid olur, hamın aid olur. Hamın cəm eləyir, bəli. Onun ki, burada ziddiyyət necə yoxdur bu təfsirlərdə. Eləyə bilərdik ki, Quranın mənası ümumi götürək və şamil eləyək. Nəysə, bizim məqsədimiz bu ayənin təfsiridir. İnşallah Allah qoysa, vaxtı zamanı gəlib çatsa, tərtibimizin gəlib çatsa, Qəsəs surəsinə təfsir eləyərik orada və ən doğru təfsiri deyərik. Amma indi məqsədim nədir? Məqsədim İmam Əli Aleyhisselamın bu hədisidir ki, Cabir ibn Əbdullah el-Ənsari bu ayənin təfsirin həqiqətin bilir, tədəbbür eləyib, dərk eləyib, başa düşüb. Həzrət Əli Aleyhisselam buyurur ki, Cabir alimdir və səfəhu bil elm. Onu elmlə sifətləndirir İmam Əli Aleyhisselam.